Ermənistanın hakim partiyası Vətəndaş Müqabiləsi Partiyasının parlamentdəki deputatı Akob Aslanyan olduqca maraqlı əslində İrəvanın əsl niyyətini əhtiva edən müsahibə verib. Xəbəraraq qəzetinə danışan Aslanyan deyib ki, Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıması qərbə dəyir, lakin gələcəyə hesablanmış addımdır. Elməli deklaratonda deyib ki, İrəvan Azərbaycan ərazi bütövlüyünü tanıyır, lakin Qarabağın Azərbaycanın bir hissəsi olduğunu qəbul etmir. Əlbəttə, biz Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq, lakin bundan dərhal sonra Beynəlxalq İctimaiyyət bilir və anlayır ki, məhəmmin xalqın öz müqəddərətini təyin etmə hüququ bərqərar olmalıdır. Aslanyan kəlbəzə istiqamətində Ermənistanın törətdiyi təhribatlardan da bəhs edib. O, iddia edib ki, İrəvan ordusu güya zodd istiqamətində Azərbaycana ciddi, ciddi müqavimət göstərib. Kim dedi ki, Azərbaycanla İrəvana gələcək? O zaman biz zoddan niyə baş sındırırıq? Biz onların iştahlarını acı istəklə doyurduq. Getdikcə də proses qapanır. Azərbaycan Ermənistanın günü-günülər arxa çevirdiyini anladığı üçün getdikcə daha çox hədəflənir. Bilirsinizmi, Azərbaycan zoddada 3 postu götürməyimizi və onları qoyub geri çəkilməyimizi necə qarşıladı? Bəli, biz düzgün istiqamətdə gedirik. Xarici düşmənlərimiz, daxili bədəqlarımız ölkəmizin güclənməsini istəmir, amma biz onu edəcəyik. Yenə deyirəm, son hadisələrdən sonra Azərbaycan dəhşətə gəlib və bilir ki, bir gün özümüzün olan torpaqları qaytaracağıq. Jurnalistin "Hadırd və Üşanın qaytarılacağını deyirsiniz?" sualına Erməni deputat ətraflı cavab verməyib. Mərad çəkmirəm, özünüz görəcəksiniz.